İkinci həyat yoldaşım məndən 12 yaş kiçik idi. Hər zaman yaşımdan cavan görünmüşəm. Vahid hardansa xəbər tutub ki, birinci ərimdən ayrılmışam. Əlaqə saxlayıb, demişəm mümkün deyil. Ailəsi də razı deyildi, amma onu sevdim. Sonra özünü sevdirdi. Məni gözündən buraxmırdı. Qızıma övladı kimi baxırdı. Anam xəstə idi, ona baxırdım. Gətirirdim, yanımda aylarla qalırdı. Həyatımın ən xoşbəxt günlərini onunla yaşamışam. Bu sözləri əməkdar artist Ruhəngiz Musəvi onun sirri proqramında deyib. Müğənni ikinci həyat yoldaşından və onunla ayrılmasından bəhs edib. Yaş kompleksim yox idi. Sənətimdə mənə dəstək idi. Onunla evlənəndə qızım Lalənin 10 yaşı vardı. 5 il mənim evimdə yaşadıq. Biznes qurdu, yavaş-yavaş qazandı və ev aldı. Övlad da istəyirdik, amma olmadı. Sonradan hər şey pisləşdi. Məni toya çox buraxmırdı. Deyirdi, get hərdən oxu gəl. Gedəndə də kənardan dayanıb baxırdı. Toyda əlimdən bir nəfər öpdü, dava saldı. Məcbur oldu, məndən getdi. Əvvəl ailəsi məni bəyənmirdi, axırda qəbul etdilər. İndi yoxdur, gedib başqa yerə. Ailəsi deyir ki, kaş burada olardı, Ruhəngizlə qalardı. İşləri çox pis oldu, məcbur getdi. Sonra mənə zəng vurdu, stres keçirdim. Birinci qaynanam evimə gəlib gedirdi, deyirdi ki, əslində düşmən evinə gəlirəm, amma ikinci yoldaşım məni ana kimi qarşılayır.